hadisədən sonra əgər toxunma olubsa və o toxunmanın üstü örtülübsə və yaxud kraskalanıbsa, rənglənibsə və yaxud polirovka olunubsa, bu bilinərdir. Yəni çünki avtomobil heç bir şeyə getməyib. Hakim ona görə o sualları verirdi ki, hadisədən neçə gün sonra avtomobili götürdünüz? Dedi ki, bir gün sonra, yəni hadisənin günü biz elə bir şey həmin günü axşam hadisə olmuşdu. Səhərsi gün biz avtomobili aeroportun həyətindən götürdü. Hakim sual verdi ki, avtomobili hara apardınız? Dedi, apardıq öz ofisimizə. Dedi, elə avtomobil ofisə qaldı, bəli. Neçə gün qaldı orada? Bir gün. Hakim bu sualları ona görə verir ki, avtomobildə GPS var. Əgər, çünki o sualı verərkən də ona bildirdi ki, siz intizama qol çəkmişsiniz. Siz yalan ifadə verə bilməzsiniz və yalan ifadə verdiyiniz təqdirdə məsuliyyətə cəlb oluna bilərsiniz. Məsuliyyət daşıyırsınız ona görə. Və ona görə dedi ki, siz avtomobili ofisə aparandan neçə gün sonra başqa müştəriyə vermişsiniz həmin avtomobili. O dedi ki, bir gündən sonra biz onu başqa müştəriyə vermişik və o bildirdi ki, bizim belə bir qaydamız var. Biz avtomobili verəndə kiməsə müştəriyə onun dörd bir yanını video görüntü ilə çəkirik, dörd bir yanını. Saxlayırıq özümüzdə. Sonra əgər avtomobildə hər hansı bir cızıq, iz və yaxud əzilmə halları müşahidə olunarsa, biz yenidən həmin görüntüləri çəkirik və iki görüntünü qarşılaşdırıb deyirik ki, bax bu avtomobilin əvvəlki görünüşü, bu da sonraki görünüşü. Burada bu iz, burada bu əzilmə və yaxud burada bu hal baş verib. Belə olmadığı təqdirdə, yəni hər hansı bir belə deyək də cızıq, iz və yaxud əzilmə olmadığı təqdirdə biz video çəkməyə ehtiyac bilmirik. Yəni biz onu ehtiyac bilmirik ki, onu videoya çəkək. Yəni olmadığı, olan təqdirdə biz əgər biz çəkməmişsə, deməli ümumiyyətlə olmayıb. Və bildirdi ki, biz bir gündən sonra avtomobili vermişik başqa bir müştəriyə. Həmin müştəri o avtomobillə Laçına gedib, çünki onlar hamısı dəqiqliklə soruşulurdu ki, yəni GPS ilə tutuşturulsun, çünki avtomobildə GPS olduğu təqdirdə o izlənilir. Məsələn, avtomobil Laçına mı gedib, avtomobil belə deyək, avtoservisə mi gedib, nə bilim, təmir mi olunub falan, onu dəqiqləşdirməkdən ötürü o suallar verilirdi. Və bildirdi ki, avtomobil bir gündən sonra başqa bir müştəriyə verilib və həmin avtomobil Laçına gedib. Ondan Laçına gedəndən bir gün sonra zəng olunub ki, avtomobil istintaqa getməlidir, ekspertizaya getməlidir və hadisədən 3 gün sonra avtomobil ekspertizaya gedib. Və avtomobil ekspertizaya gedəndən sonra orada qeyd olunub ki, avtomobilin təkəri də nə bilim sürtülüb və orada başqa bir rəng aşkarlanıb. Halbuki onu da belə deyək, rentekan rəhbəri deyir ki, avtomobildə heç bir hal yoxdur. Nəticə, yenə deyirsiniz, əziz dostlar, dalbadal yazırsınız, nəticə nə oldu? Nəticə nə olmalıdır? Hələ ki, proses yekunlaşmayıb. Yəni, iş üzrə hələ araşdırma gedir, məhkəmə istintaqı aparılır, apellyasiyanın yekun qərarı hələ ki, elan olunmayıb, proses yekunlaşmayıb. Bu, yəni, hər şey ola bilər. Amma yəni, əsas məsələ avtomobilin Laçında və yaxud harada digər müştəridə olması deyil. Əsas məsələ odur ki, yəni biz həmin vaxtı o görüntüləri təqdim eləmişik. İndi o görüntülər məndə qalmayıb. Həmin vaxtı avtomobilin biz görüntüləri çəkmişik. Avtomobildə toxunma yoxdur. Hətta Müjgan orada ifadə verərkən belə bir ifadə səsləndirdi ki, arzum o avtomobilə toxunmamaq üçün maşını biraz sağa çəkdi. Yəni bunun özü də qəzanın qarşısının alınması üçün görülən işlərdən sayılır və o halada hüquqi qiymət verilir. Əsas məsələ içəri girmək. Valla içəri girməsi ilə bağlı mən hələ ki bir şey deyə bilmərəm. İnşallah ki, mən belə düşünürəm ki, işin yekununda bəraət də ala bilər və yaxud bütün kompleks sənədlər toplanıldıqdan sonra, hüquqi qiymət veriləndən sonra yekun qərar çıxarılıb məntəqə tipli cəzaçəkmə müəssisəsinə də yönləndirilə bilər. Yəni bu sırf məhkəmənin öz işidir. Yəni mən
Belə deyə, amma mənim öz fikrimi bilirsiniz, mən belə düşünürəm ki, mənim özümün subyektiv fikrimdir ki, yəni bu məhkəmə bu gedişatla, bu araşdırma ilə, bu dəqiqliklə, bu ədalətlə gedərsə və o mütləq bilirəm ki, arzumun xeyrinə nəsə olacaq. Mən belə başa düşürəm. Yenə də deyirəm, Amalın anasını da mən başa düşürəm. Allah Amalı da rəhmət eləsin. Onları da mən başa düşürəm. Evlad itirib, düşünür ki, övladının ölümündə kim olsa ona, hər bir ana məncə ona elə fikirləşər ki, evladının ölümündə yəni belə düşünür ki, arzum günahkardır və o prizmadan yanaşır. Bəlkə məhkəmənin gedişatında, bəlkə bəzi istintaq materiallarının belə deyək də, müzakirəsi zamanı fikrini dəyişə bilər və başa düşə bilər ki, ümumiyyətlə Amal heç toxunmayıbdır arzumun başına. Yəni bütün bunları nəzərə alıb öz fikrinə daşına da bilər, nə bilim, arzumu əgər belə deyək də bağışlaya da bilər, barışıq da eləyə bilər. Çox sağ ol. Arzumu sayəsində tanındım, hə, nə olsun. Bu kimi narahat eləyir? Bilər. Çox sağ ol. Arzumu sayəsində tanındım, hə, nə olsun. Bu kimi narahat eləyir? Hər hakimin öz qərarı var. İndi mən durub hakimin qərarını müzakirə edən deyirəm ki, mən sadəcə bir jurnalist kimi sizə informasiya verirəm. Mənim borcum informasiya verməkdir. Bəli, arzum çoxdan gedib. Sayda xanım, çox sağ olun. Allah sizdən də razı olsun. O post olan yol yok, opsiyon, arka yol. Hesaplama plakasları. Bu yollar. Ha? Yəni yenə ətraflı, əgər suallarınız varsa bugünkü məhkəmə prosesi ilə bağlı yenə də cavablandıra bilərəm. Bilirsiniz, jurnalistin işi zaten xəbər yazmaqla, informasiya verməklə tanınmaqdır. Jurnalist, mən jurnalistləm deyib kənarda qalanda onu kim tanıya bilər ki? Jurnalist tanınmalıdır yazdığı yazıyla, jurnalist tanınmalıdır verdiyi informasiya ilə, jurnalist tanınmalıdır. Jurnalistin, sırf mən məhkəmə jurnalistiyəm. Bilirsiniz, jurnalistlər kateqoriyaya bölünür. İqtisadiyyat jurnalisti, məsəl üçün, iqtisadiyyat jurnalisti var, daxili siyasət jurnalisti var, xarici siyasət jurnalisti var, idman jurnalisti var, məhkəmə jurnalisti var, kriminal hadisələr jurnalisti var. Yəni, bütün bunlar kateqoriyaya bölünür. İdman jurnalisti gəlib məhkəmədən danışıb informasiya verə bilməz, çünki o anlayışı da yoxdur. Mən də çıxıb idman jurnalisti kimi idman xəbərlərindən məlumat verə bilmərəm və yaxud iqtisadiyyat jurnalisti neft, energetika, qaz, sığorta sektoru, bank sektorundan məlumat verir iqtisadiyyat müxbiri. Daxili siyasət müxbiri sosial, siyasət, mədəniyyət xəbərləri yazır, o barədə paylaşımlar eləyir. Xarici siyasət müxbiri xarici fəaliyyətindən bağlı məlumatlar verir. Nə bilim, kriminal müxbir, kriminal hadisələrdən bağlı məhkəmə müxbiri məhkəmədən informasiya. Hətta bilirsiniz, kriminal hadisələr müxbiri belə məhkəməyə gələndə o hələ ki, belə deyək də, ilk dəfə əgər gəlibsə, bir müddətdən sonra o məhkəmə müxbirliyini mənimsəyir. Yəni, birdən-birə gəlib, istənilən jurnalist girib oradan, mən məhkəmə jurnalistiyəm, məlumat hazırlasın, yox. Necə ki, mən məsələn, mənə göndərsinlər ta ki, idman xəbərləri hazırlamağa, gerim idman çəkilişlərində olum, yəni mənim üçün çətin olar bir müddət ki, alışana qədər. Yəni, bu da belədir. Deyirsiniz, falan tanıdı, mən heç kimə bir şey demirəm. Bu sizin özünüzün subyektiv fikriniz, mənə heç bir təsir eləmir. Arzum yox hələ, arzumun prosesi bitməyib, barəsində yekun qərar verilməyib, əziz dostlar. Amma yenə də deyirəm, ev dustaqlığındadır, zərər çəkən tərəfin vəkili deməli, ev dustaqlığı qəti imkan tədbirinin
həbs qəti imkan tədbiri ilə əvəz olunması ilə bağlı məhkəməyə vəsadət verdi və məhkəmə həmin deməli vəsadəti təmin etmədi və bildirdi ki, biz ev dustaqlığını İlduza Hacıyevaya ona görə vermişik ki, onun 4 övladının və autizm xəstəliyindən əziyyət çəkən azyaşlı övladının olmasını nəzərə alaraq qanunvericilikdə nəzərdə tutulmuş qaydada ona ev dustaqlığı qəti imkan tədbiri vermişik. Yəni bu prosesin yekunu deyil, bu prosesin sonu deyil, hələ ki proses davam edir. Bundan sonra ən azından bir 3 proses olmalıdır, ən azından. Yox, Samir vəkil Maşdağalı deyil, Maşdağalıqdır. Samir gəlmədi. Yox. Zəng elədim da video çəkirik. Əgər geri alanda hər hansı bir iz, əzilmə və yaxud cızıq müşahidə olunarsa biz video çəkirik. Əgər çəkmiriksə video, hətta hakim ona bir sual verdi ki, siz Arzumdan gələn avtomobilə şəxsən özünüz baxdınızmı? Dedi ki, bəli, şəxsən mən həm uşaqlar baxdı, bizim ofisdə olan işçilər baxdı, həm də mən özüm baxdım ki, çünki bundan bağlı sosial şəbəkələrdə qəza olduğunu bilirdim və ona görə şəxsən özüm baxdım avtomobilə və bildirdi ki, avtomobildə mən, hətta onlar orada iltisama qol çəkirlərdi. Hakim bir ona sual verir ki, siz məsuliyyət daşıyırsınız, yalan ifadə verməməlisiniz. Dedi ki, bəli, mən avtomobilə şəxsən özüm baxdım, avtomobildə heç bir cızıq və iz yox idi. Yəni bu rentekarın sahibi elə deyir. Və işə nə bilim, indi ona hakim onu qərar verir. Xitam da verilə bilər, bəraət də verilə bilər. İndi işin hallarından asılıdır. Mən hakim deyiləm ki, hakimin belə deyək, qərarlarını əvvəlcədən bilim və yaxud düşünüm ki, necə olacaq. Amma mənim deyirəm, iş üzrə xitam da verilə bilər, bəraət də verilə bilər və yaxud məntəqə tipli cəzaçəkmə müəssisəsinə yönləndirmə də oluna bilər, cəzası azaldılar və artırıla da bilər. Yəni bu qanuni prosesdir. Bağışlanma yox, olmuyor. Gəlin, heç kimi təhqir eləməyək də. Rəhmətli Amalın anası müraciət edib də, o onun siz vətəndaş kimi haqqıdır, müraciət edib də. Ona nə mənasız deyirik, yəni mənasız deyə bilmərik. İnsandır, müraciət edib, o da onun haqqıdır. Yəni düşünür ki, onun evladının ölümündə, hətta Amalın anası orada belə bir ifadə səsləndirdi ki, hörmətli hakim, siz İlduzaya ev dustaqlığını ana olduğuna görə verdiniz. Bəs o düşünmədi ki, orada ölən də bir ananın evladıdır. Yəni, belə bir ifadə səsləndirdi. Amma yəni, bu ifadənin səsləndirməsi ona dəlalət edir ki, yəni, o düşünür ki, onun evladının ölümündə günahkar Arzumdur, o belə başa düşür. Bəli, məhkəmə oldu, proses bitdi, amma hələ ki növbəti proses avqustun 7-sində keçiriləcək.